Qazax şəhəri Şəhidlər Xiyabanı küçəsində 500 kvadrat metr torpaq sahəsində yerləşən, ümumi sahəsi 417 kvadrat metr təşkil edən yerli əhəmiyyətli memarlıq abidəsi olan İsrafil ağanın hamamı kimi tanınan bir nömrəli hamam binasının əxlaqsızlıq məkanı olaraq istifadə edildiyinə dair iddialar var. Qazax rayonunun mərkəzində Şəhidlər Xiyabanı küçəsində yerləşən bir divarı məscidin divarına bitişik olan, bir tərəf divarında isə rayon şəhidlərinin adları olan barelyef vurulmuş bir yerdə. İnsanların gözü qabağında olan bu məkanda baş verən biabırçılıqlarla bağlı sosial şəbəkələrdə müxtəlif informasiyalar dolaşmaqdadır. Bununla bağlı kanalımıza daxil olan şikayətlərdə isə sözü gedən hamamı Eldəniz və Elşad Əzimov qardaşlarının işlətdiyi, narazılıqları isə məhəl qoymadıqları bildirilib. Məsələnin daha diqqət çəkən məqamı isə bir nömrəli hamam binası ətrafında məscid yerləşməsidir ki, bu da vətəndaşların daha çox narazılığına səbəb olur. Belə ki, Qazax sakinləri Allahın evinin yanında əxlaqsızlıq məkanının fəaliyyət göstərməsinə haqlı olaraq hiddətlənirlər. Məsələ ilə bağlı araşdırma apardıq və məlum oldu ki, sözü gedən hamam artıq Mədəniyyət Nazirliyinin balansına verilib. İndiyədək Qazax rayon icra hakimiyyətinin Qazax şəhər kommunal müəssisələri kombinantının balansında olan daşınmaz əmlakın bir qisminin Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin balansına verilməsi barədə Azərbaycan Respublikasının Nazirlər Kabinetinin sərəncamı mövcuddur. Belə ki, Azərbaycan Respublikası Prezidentinin 2007-ci il 6 iyun tarixli 586 nömrəli fərmanı ilə təsdiq edilmiş Azərbaycan Respublikasında dövlət əmlakının idarə edilməsinin təkmilləşdirilməsi üzrə dövlət proqramının 6.5-ci bəndinə əsasən Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin Azərbaycan Respublikası İqtisadiyyat Nazirliyi və Qazax rayon icra hakimiyyəti ilə razılaşdırılmış təklifini nəzərə alaraq sözü gedən hamam binasının Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin balansına verilməsi və adı çəkilən 3 qurum tərəfindən bu sərəncamdan irəli gələn məsələlərin həll edilməsi tapşırılıb. Verilən məlumata görə bir nömrəli hamamda təmir bərpa işləri artıq başlanılıb və onun əxlaqsızlıq yuvası kimi fəaliyyəti dayandırılıb. Məsələni diqqətdə saxlayacaq, yerli əhəmiyyətli memarlıq abidəsinin təmirdən sonra hansı formada istifadə edilməsi sakinlərin haqlı narazılıqlarının olub-olmadığını öyrənəcəyik.